2 noyabr mitingi ilə bağlı bir Facebook səhifənizdə elan yazdınız və aləm qarışdı bir-birinə desəm, yanılmaram, mitingin təxirə salınması ilə bağlı. Belə görünürdü ki, açığı cəmiyyətdə 2 oktyabr mitinginin təbliğatı ilə də bağlı çox geniş bir rezonans yaranmışdı. Heç kim bu mitingin təxirə salınacağını ehtimal belə etmirdi. Amma birdən-birə Milli Şuranın sədri Cəmil Həsənli Bakıda Milli Şuranın koordinasiya mərkəzinə tövsiyyə göndərir ki, bəs məsləhətdir ki, bu qərarı müzakirə eləyəsiz və mitingi təxirə salaq. Bir, bu məlumatlar ki, orada əsas gətirilir, nə dərəcədə ciddi və tutarlı idi. İki, proqnozlaşdırırdınızmı ki, bu qərar Milli Şuranın reytinginə xələl gətirə bilər, həm hökumət nə qədər paradoksal olsa da təbliğat resurslarından, həm də hökumətin, belə deyək, orbitində fırlanan yalançı müxalifət və yaxud yalançı müstəqillik imicinə, tituluna iddia eləyənlər tərəfindən bir hər halda əks təbliğat başlaya bilər. Yeri gəlmişkən elə həmin qərar elan olunandan az sonra artıq hökumətin əsas rükvarlarından birində bir başlıq atılmışdı, Əli Kərimli bitdi, sonra ümumiyyətlə digər belə analoji qohum mətbuat ünsürlərində, belə deyək, sizə və Milli Şuraya qarşı, Xalq Cəbhəsinə qarşı bir kampaniyada başladı Cuya Patriot Ruh artıq prizmasından. Proqnozlaşdırırdınız onun belə reytingçilərini və bir daha təkrar edirəm, nə dərəcədə ciddi və tutarlı argumentlər vardı? Əlbəttə, siyasətdə belə gözlənilməz addımlar olur və bu kimin nə deməsindən asılı olmayaraq biz düz bildiyimizi, doğru hesab etdiyimizi, millətimiz üçün faydalı hesab etdiklərimizi etməkdən çəkinməməliyik. Bu prosesin bütün məsuliyyəti mənim üzərimdə olur. Bunun üçün heç kəsi günahlandırmaq lazım deyil və burada günahlandırılası bir şəxs varsa, bu da mənəm. Bu təşəbbüs məndən gəlib, əldə etdiyim məlumatların təhlili nəticəsində vəziyyəti çox diqqətlə izləyib, apardığım təhlillər nəticəsində mən bu nəticəyə gəlmişdim və hesab edirəm ki, noyabrın ikisində mitingi təxirə salmaq, ümumiyyətlə mitinglərdən imtina etmək demək deyil. Bu qərar yalnız noyabrın ikisinə aiddir və mən sərf eləmirəmsə, dünən də bu məsələyə toxundum və orada da dedim ki, Azərbaycanın təqvimində yalnız bir gün yoxdur noyabrın ikisi. Bundan başqa da bir 360, ən azı 364 gün var. Və əgər bizim potensialımız, gücümüz, sosial bazamız varsa, 2 oktyabr olmasın, 22 oktyabr olsun, noyabr olsun. Yəni 2 noyabr olmasın, 22 noyabr olsun. Ya başqa bir, nə bilim, başqa bir təqvim olsun. Amma bizim əlimizdə əlbəttə belə məlumatlar müəyyən, bu qərara gəlmək üçün mənim əlimdə bəzi məlumatlar var idi. Mən istisna etmirəm ki, bu məlumatların bir hissəsi saxta məlumatlar da ola bilər. Yəni, bir qayda olaraq xüsusi xidmət orqanları bu tipli şeylərdən istifadə edirlər. Amma bununla bərabər bizim özümüzün də gərək anı, vəziyyəti dəyərləndirmək qabiliyyətimiz olsun, imkanlarımız olsun və bizim gəldiyimiz qənaət ondan ibarət idi ki, deməli, hakimiyyət İl yarım əvvəl Gəncədə baş verənləri Bakıda təkrar eləmək istəyirdi və hakimiyyət buna ciddi şəkildə hazırlaşırdı. Yer gəlmişkən deyim ki, bizim məlumatlarımızın içərisində elə xüsusi xidmət orqanlarından da xeyli məlumatlar var idi. Və o orqanlarda da demək olmaz ki, elə hamı İlham Əliyevin repressiv maşının vintciyidir. Orada da millətin, necə deyərlər,
bir halı haqqında düşünən müəyyən insanlar var. Ola bilər ki, onlar bunu açıq şəkildə izhar edə bilmirlər. Və yer gəlmişkən deyim ki, belə adamlar təhlükəsizlik orqanlarında da var. Və burada ssenarinin ən ağır məqamı ondan ibarət idi ki, deməli, istisna edilmirdi ki, bir neçə polis işçisi 2 noyabrda qətlə yetiriləcək. Bunlar belə şeyin ustasıdır. Biz bunu Nardaranda görmüşük. Və Nardaran prosesində mən əvvəl-axır iştirak eləmişəm. İnsanların necə şəhadətlik verib polislərin əməliyyat qrupunun özü tərəfindən öldürüldüyün biz öz qulaqlarımızla eşitmişik. Gəncədə polis işçilərinin necə qətlə yetirilməsi, hansı ssenari əsasında qətlə yetirilməsinin biz şahidi olmuşuq və cəmiyyətə divan tutmaq. Kütləvi həbslər, kütləvi repressiyalar keçirtməkdən ötürü 2 noyabrda da bu hərəkətlərin təkrar olunması istisna edilmirdi və buna deməli, müxtəlif yollarla hazırlıq işləri gedirdi. Bunun biri, deməli, ictimaiyyət adı ilə cəmiyyətin tör-töküntülərinin səfərbər edilməsi və onlardan meydanda pozuculuq və qarşıdurma təşkil etmək üçün istifadə edilməsi nəzərdə tuturdu. Bunun nəinki açıq simptomları, bunun mənzərəsi ortada idi və ikinci bir tərəfdən daxili işlər orqanları da xüsusi ssenari hazırlamışdılar və 19 oktyabrda yarımçılıq qalmış işlər 2 noyabrda tamamlanmalı idi. Və bütövlükdə 2 noyabrda gözlənilən ssenari Azərbaycanda müxalifətin vətəndaş, az çox qalmış vətəndaş cəmiyyətinin və az çox vicdan sahibi olan vətəndaşların kütləvi repressiyası üçün bir zəmin olmalı idi. Əlbəttə, bu bizim gəldiyimiz nəticədir. Biz öncə görməklə məşğul olmaq istəmirik. Amma bütün bu məlumatlar əlimizdə ola-ola biz vəziyyətdən daha sağlam çıxış yolu aramalıydıq və mən bütün bunları sərf nəzər edərək Bakıda olan dostlara müraciət etdim və çox sağ olsunlar, onlar da müzakirə edib, dəyərləndirmə aparıb müvafiq qərar qəbul etdilər və bu qərardan bizim itirdiyimiz varmı? Əlbəttə var. Çünki cəmiyyətdə etirazçılıq əhval-ruhiyyəsi çox güclüdür. Cəmiyyətdə bu rejimə nifrət çox güclüdür. Əminlikdən deyim ki, 2 noyabr aksiyasının sosial bazası 19 oktyabrdan daha geniş olacaqdır. Amma eyni zamanda bizim heç bir təminatımız yox idi ki, biraz əvvəl qeyd elədiyimiz ssenari də orada işə düşməyəcəkdi. Biz bu ssenarini ifşa etməliyik. Yəni, biz hansısa dələduzun çağırışı ilə milləti meydana töküb Azərbaycanda bu mübarizəni aparan milli fəalların kütləvi şəkildə deməli repressiyaya məruz qalmasına heç cürə yol verə bilmərik. Milli əhval-ruhiyyə var. Bu əhval-ruhiyyəni saxlamaq lazımdır. Bunu qorumaq lazımdır. Və biz ictimai rəydə müəyyən təpki ilə qarşılaşsaq da bu təpkinin bir hissəsini mən səmimi qəbul edirəm, o insanların əhval-ruhiyyəsini başa düşürəm, onu səmimi qəbul edirəm. Ancaq demək istəyirəm ki, birazdan sonra onlar özləri də bu nəticəyə gələcəklər ki,
Bəli, bu mitinqi ertələmək doğru olubdur. Bundan spekulyasiya məqsədi üçün istifadə edənlər də var. Və deməli, kim idi yazmışdı uşaqlardan biri? Profil, öz profilinə, öz şəklin qoymağa cəsarəti çatmayan adamlar bizi icazəsiz aksiyada, aksiyaya çıxmaqda, qorxmaqda ittiham edirdi. Bu cür zatlar var. Digər spekulyasiya məqamları da var. Bilmirəm bunlar nə dərəcədə deməli əsaslıdır. Əlbəttə hökumətin şəbəkəsi burada. Hökumətin şəbəkəsi xüsusi aktiv rol oynadı. Amma bu aktivliyin ictimai fikrə təsiri oldu mu? Əminliklə deyim ki, olmadı. Çünki ağlı kəsən, düşüncə qabiliyyəti olan, milli maraqlara bağlı olan və məqsəd və məramı, millətin haqqı və hüququ olan adamlar çox gözəl bilirlər ki, söhbət nədən gedirdi. Və bu məqamda bu addımı, bəlkə də bu addım biraz radikal addım idi. İctimai rəyə qarşı getmək idi, axına qarşı getmək idi. Amma hesab eləyirəm ki, biz bu addımı atmaqda düz elədik. Bəlkə də o itirilən müəyyən ictimai nüfuz ki var, biz onu qısa vaxtda bərpa edəcəyik və bu sarsıntılı itki deyil, bu səmimi itkidir və biz o səmimi itkini bərpa edəcəyik, amma daha yeni güclə, geniş sosial bazı ilə yenə də biz meydanlarda olacağıq və biz heç bir halda mitinglərin, siyasi aksiyaların keçirilmə yerin Bakı şəhərinin hüdudlarından kənara çıxarda bilmərik. Və bəlkə də ayrı bir qurum bunu məqbul hesab edir və biz o fikirlərə hörmətlə yanaşırıq. Və əlbəttə, əgər həmin qurumlar özləri bu taktikanı həyata keçirsələr, bizim tərəfimizdən buna ancaq dəstək ifadə oluna bilər. Ancaq biz Milli Şura olaraq biz bunu, yəni tutalım deyək ki, heç bir halda biz lökbatanda nə nəzəri baxımdan, nə praktiki baxımdan aksiya keçirtməyə razılıq verə bilməzdik və bundan sonra da verməyəcəyik. Bu məqamı da mən demək istəyirəm və əlbəttə aksiyalardan spekulyasiya məqsədi ilə istifadə edənlər də var. Biri deyir ki, adamı biz 19 yanvarda tək özün dəvətlə gətirmişik mitingə. Zorla. Cəmiyyət bəyan edir ki, mənim çağırışımla cəmaat meydana çıxdı. Əvvəla sənin heç bir çağırışın olmayıb. Və sənin özünü də biz yazılı dəvətlə gətirmişik və partiyondan da heç kəs iştirak eləməyib. Bu necə olur ki, heç bir çağırış olmaya və partiyanın rəhbərliyindən səndən başqa heç kəs iştirak eləməyə. Yəni, öz partiyon rəhbər şəxsləri gəlmirsə, xalq niyə mitingə sənə görə gəlməlidir? Və o halda ki, səni biz necə deyərlər belə xüsusi dəvətlə özü dəvət eləyib gətirmişik ora. Ona görə də bu şeylər keçici şeylərdir və bu keçici şeylərə çox aluda olmaq lazım deyil və biz hesab eləyirik ki, ölkənin nicatı millətin iradəsinin ortada olmasındadır. Bundan başqa ayrı çıxış yolu yoxdur. Adamların heç vaxt başının altına yastıq qoyub inandırmaq olmaz ki, bu hakimiyyət doğru dürüst bir seçki keçirəcək. Və əgər doğru dürüst seçki keçirməsələr, biz onda gücümüzü nümayiş elətdirəcəyik. Əvvəla o adamların nümayiş etdiriləsi bir gücü yoxdur. Nə milləti illüziyaya yönətməsinlər, nə də özləri illüziyaya qapılmasınlar. Və
Azərbaycan hakimiyyətinin doğru dürüst seçki keçirtmək nə qabiliyyəti yoxdur, nə həvəsi yoxdur, nə imkanları yoxdur və heç bir halda deməli cəmiyyəti arxayınlaşdırmaq olmaz. Cəmiyyəti öz mübarizəsindən deməli kənarlaşdırıb onlara demək olmaz ki, siz bu vəziyyətə dözün. Uşaq pulu verilmir, ona dözün. Seçki saxtalaşdırılır, ona dözün. Siyasi məhbus probleminə dözün. Nə bilim, tibbi sığorta yoxdur, ona dözün. Günlük 3 dollar əmək haqqı pensiya alırsınız, ona dözün. Və bütün bunların hamısına dözün, seçki gələcək. Əgər bizi parlamentə seçməsələr, biz sizi çağıracaq meydanlara və sizin gücünüzlə biz haqqımızı tələb edəcəyik. Mən bu dostlarımıza açıq şəkildə bildirirəm ki, belə şeylərin heç bir mənası yoxdur və siyasi qurum olaraq bu cür bəyanatlarla, bu cür yanaşmalarla ictimai fikirdə qalmaq olmaz. Ona görə də bugün Azərbaycanda yalnız siyasi mübarizə getmir, eyni zamanda həm də milli mübarizə gedir, islahatlar uğrunda mübarizə gedir, cümhuriyyət dəyərləri uğrunda mübarizə gedir və o dəyərlərdən bugünləri nə qalıb? Əgər bir fəaliyyətdə olan prezident öz imzası ilə öz həyat yoldaşın, ölkənin vitse prezidenti təyin edilirsə və bizim bu seçki müxalifəti də deməli, xüsusi layihə verirsə ki, ümumiyyətlə Nazirlər Kabineti ləğv olunmalıdır, onun bütün səlahiyyəti birinci vitse prezidentin deməli, kurasiyasına verilməlidir. Budur cümhuriyyətçilik. Yəni, pis yaxşı, Nazirlər Kabinetinin də elə bir hüququ yoxdur. Amma bununla bərabər bu Nazirlər Kabinetinin başçısı heç olmasa parlamentdə təsdiq olunur. Birinci və ondan sonraki vitse prezidentlik institutu ümumiyyətlə seçki sisteminə dayanmır və demokratiya ilə, cümhuriyyətçiliklə heç bir əlaqəsi yoxdur. Necə bunun təbliğatçısına çevrilmək olar? Mən başa düşmürəm. Zarafat bu eləyirlər. Necə müxalifətçilik? Mən elə gəlir ki, zarafat eləyirlər, Cəmil müəllim. Və bir daha bir sualım hesab edirəm ki, bizim izləyicilərimizi çox ciddi şəkildə maraqlandıran bir məsələ ilə bağlıdır. 2 noyabr aksiyası ona görə təxirə salındı ki, hökumətin bəlli təxribat ehtimalları vardır. Amma sonrakı aksiyalarda bu təxribatları önləmək üçün, onları zərərsizləşdirmək üçün Milli Şuranın elə bir arsenalı varmı, elə bir hansısa bir planı, niyyəti varmı? Sən, Qənimət bəy, təxribat bu hakimiyyətin mahiyyətidir. Mən sizə qısaca istəyirəm ekskurs eləyək bu təxribat tarixinə də. Yadında var IŞİD-in bayrağının qaldırılması. Bəli. Bizim Milli Şuranın mitinglərində IŞİD-in bayrağının qaldırılması. O balaca təxribat idi, belə deyək gələk. Bu balaca təxribat idi, mini təxribat idi və elə o IŞİD-in bayrağının özü boyda təxribat idi. Deməli, o zaman həmin adam zərərsizləşdirildi, buradan polisə verildi, oradan da buraxıldı. Yəni, bu açıq aydın təxribat faktı ortada idi və daha maraqlı bir təxribat faktını deyim. Deməli, bizim mitinglərin birinin ərəfəsində İslam Partiyasının rəhbəri bilirsiniz ki, həbsdədir, Mövsüm Səmədov. Kifayət qədər imanlı adamdır və direniş göstərən adamdır. Bu, antimilli rejimə qarşı sözün deyən adamlardan biridir və bu uzun müddət həbsdə idi. Bu İslam partiyasının rəhbərliyində olan şəxslərdən biri mənə zəng elədi və mənimlə görüşmək istədi. Və mən də buna görüş verdim. Deməli, buna görüş verdim
Aydın məsələdir ki, biz gərək görüşək, sonra müəyyən edək ki, biz harda oturaq da və söhbətimizi harda eləyək. Biz gəldik görüşə, mən görüşə gələndən sonra gördüm dostumuz artıq yerzad müəyyən eləyib özü. O yeri müəyyən eləyib ki, hələ Sovet devrində KKB-nin bir neçə yafqa yeri vardı. Yer gəlmişkən o yerlərin siyahısı məndə var. Onu nəzərə almayıblar ki, siz onu arxivlərdən bilirsiniz. Hə, deməli, mən bir müvəqqəti bir devirdə, mən o arxivdə işləyəndə, deməli, o yafqa yerlərinin və yafqa ictimai yerlərin və mənzilləri ünvanları vardı və mən məlumatlı idim. Gördüm ki, bizim görüşümüzü o yerə salıbdı. Və mən başa düşdüm. Doğrusu, şəxsiyyətimə sıxışdırmadım ki, deyəm ki, yox, mən bura getmirəm. Ancaq mən elə bir, necə deyərlər, öz aləmimdə bir plan hazırladım ki, bu planı mən necə pozum? Mən bilirdim ki, artıq bizim orada oturduğumuz otaqda kameralar quraşdırılıb. Və faktiki olaraq biz kamera qarşısında danışırıq. Və faktiki olaraq kameradan başqa, ayrı bir otaqdan da bizim səsimiz yazılır. Hətta o səsi yazan adamı da mən gördüm orada. Səsimiz yazılır və bunun da məqsəd və məramı ondan ibarət idi ki, çox sağ olun, siz bizim məhbusları da müdafiə eləyirsiniz. Bizə miting keçirtməyə icazə vermirlər və biz istəyirik ki, sizin mitinginizdə iştirak edək və siyasi məhbuslara, o cümlədən dini məhbuslara dəstək ifadə eləyək və bunu məndən razılaşmaq istəyirdi. Mən də bildirdim ki, biz mitinglərdə hamını müdafiə edirik və siz əgər iştirak etmək istəyirsiniz, bu sizin vətəndaş hüququnuzdur. Ancaq bizim mitingimiz dünyəvi mitingdir. Birinci, bizim mitingimizdə Azərbaycan bayrağından başqa heç bir atribut istifadə edilə bilməz. Yeganə olaraq biz ənənə kimi Avropa Birliyinin bayrağın faktiki olaraq bütün aksiyalarımızda biz nümayiş elətdirmişik. Çünki bu bizim üçün orientasiya məsələsidir. İkinci, orada mitingin tələblərinə daxil olmayan şuarlar səsləndirilə bilməz. Deməli, burada plan nə idi? Plan bu idi ki, bunlar öz nəzarətində olan bəlli sayda, məsələn, hardasa bir 1000 nəfər, bəlkə bir 500 nəfər, bu arada da belə deyək, 500 ilə 1000 arası İslamçıları, yəni öz nəzarətində olan İslamçıları, yer gəlmişdən deyim ki, mənim iman sahibi olan İslamçılara hörmətim var. Biz onların dini görüşlərin bölüşməsəydə onların vətəndaş hüquqlarını müdafiə edirik. Necə ki, o Nardaran hadisəsindən sonra dini məhbusları biz müdafiə edirik və bundan sonra da müdafiə edəcəyik. Bunun, yəni o hökumətin, belə deyək də, öz imanın Allahla hökumət arasında bölüşən dindarların bu prosesə cəlb olunması barədə hökumətin planı var idi ki, bunlar ora girəcəklər toplu halında, İslam bayraqları qaldıracaqlar, təkbir qışqıracaqlar və hökumət də deməli, mənim bu İslam partiyasının sədri ilə gizli otaqda keçirdiyim görüşü kameralaşdırılıb, oradakı mitingdəki təkbirlərlə birləşdirib, bütün dünyaya yayacaqdır ki, buyurun, bu da sizin milli şura. Və bunlar deməli, İslam partiyası ilə əməkdaşlığa gedib daha çox İslamı mövqeydən çıxış edirlər. Yer gəlmişkən, mən sizə bir maraqlı fakt deyim. Deməli,
Oktyabrın hardasa 10-13 arası burada Washington'da bu il yani. Mərkəzi Asiya Araşdırmaları Cəmiyyətinin konfransı keçirilirdi. İllik konfransı keçirilirdi. Və orada maraqlı bir Azərbaycandan maraqlı bir məruzə salınmışdı və o məruzənin edəcək adam hökumətə bağlı adam idi. Bilirsiniz məruzənin adı nə idi? Azərbaycanda dini dünyəvi müxalifətin dini radikal müxalifətlə birləşməsi və dünyəvi dəyərlərdən dini dəyərlərə transfer prosesin. Burada məruzə etməli idilər. Mən xüsusi şəkildə o panelə getmişdim. O məruzəyə qulaq asım. Təəssüf ki, o məruzə edəcək şəxs gəlmədi. Və bu məruzədə olmadı. Yəni, görürsünüz, o təhlükəsizlik orqanlarının planları ilə hətta bunlar elmi və təbliğat proyektlərin birləşdirirlər. Və burada da təxminən elə bir şey baş verməli idi. Və mən çıxan kimi mətbuata bunu açıqladım. Dedim ki, biz əlbəttə görüşdük, amma MTN-in müşayiəti ilə görüşdük. Bizim orada bütün söhbətlərimiz çəkilirdi. Burada məqsəd ondan ibarət idi. Bu məqsədi ifşa etdikdən sonra plan pozuldu. Yəni, bunların həmişə belə natəmiz zatları, niyyətləri olublar. Yəni, bizim necə deyərlər, ağlımız kəsməlidir ki, bunların tələsinə düşməyək. Ona görə də əlbəttə, gələcəkdə də belə şeylər olacaq. Yəni, Azərbaycan hakimiyyətinin cəmdəyində o qədər natəmiz kir var ki, onu Kür çayına salıb çıxartmaqla bu təmizlənən deyil. Və bu proses gələcəkdə də davam edəcək. Bizi müxtəlif yollarla təliyə salacaqlar. Bax, birim mən sizə deyim. Ötən ilin prezident seçkiləri devrində, deməli, bilirsiniz ki, biz seçkidə iştirak etmirdik, o növbədən kənar seçkidə iştirak etmirdik və namizəd deyildik, amma namizədlər, prezidentlik uğrunda mübarizə aparan namizədlər mövcud prezidenti qoyub bizə qarşı mübarizə aparırdılar. Yəni, bu prosesdə iştirak edənlərə qarşı mübarizə aparırdılar. Və çox maraqlı bir şey baş verdi. Buradakı onların, necə deyərlər, adamı olan Hafiz Hacıyev ki, Əli bəylə məni orada təhqir edirdi, söyürdü. Və elə həmin o təbliğat prosesinin gedişində mənim lap köhnədən tanıdığım Daxili İşlər Nazirliyinin yüksək vəzifəli, yüksək rütbəli işçisi və çox maraqlıdır ki, heç 10-15 il biz bir-birimizi görməyən adamlar birdən mənə zəng elədi və görüşmək istədiyimi bildirdi və özdə öz açıq nömrəsi ilə, yəni ki, gizli nömrədən yox, açıq nömrəsi ilə zəng elədi. Və biz görüşdük, çox belə maraqlı bir təklif irəli sürdü. Bu təklif də ondan ibarət idi ki, bilirsiniz, siz elə güman etməyin ki, polisdə hamı elə, belə deyək də, sizin fikirləşdiyiniz kimi adamlardır. Orada xeyli sayda qeyrətli adamlar da var və belə hesab eləyirlər ki, bu Hafiz Hacıyev sizin əleyhinizə ki, bu cür deməli söyüş ifadələri səsləndirir və onlar deyirlər ki, Cəmil müəllim etiraz etmirsə, biz onun işinə baxarıq. Yəni, onu aradan götürərik. Bu nə idi? Bu da təxribatın bir forması idi da. Əlbəttə. Yəni, burada nədir? Burada bunu sənədləşdirirlər və sabah mən də buna acıqlı olum və deyim ki, bunu gedin belə eləyin və bundan da deyək ki, məsələlər həll olunur, bunlar öz istəklərinə çatırlar. Ona görə də mən müxalifət düşərgəsində və
vicdanlı adamların dairəsində olanlara demək istəyirəm ki, bu rejimin əlindən istənilən natəmiz əməl gəlir. Ona görə də biz özümüzü bunlardan qorumağın ən ağır variantlarına belə hazır olmalıyıq. Və bu 2 noyabrla bağlı bizim qərarımızda da bu faktor az rol oynamamışdı. Başqa birisi, bilirsiniz ki, deməli, Rusiyada bir dəstə azərbaycanlı təlim mərkəzində, çiyinlərində Kalaşnikov avtomatı, qarşıda bir nəfər dayanıb saqqallı, Kalaşnikovu göyə qaldırıb, Azərbaycanın azadlığı uğrunda deməli, mücahidlər kimi vətənə gedib, vətəni azad edəcəyi şüarı ilə deməli, Rusiya keçirlər. Federal Təhlükəsizlik Xidmətinin nəzarət altında, müdrik barışlar altında. Yəni, adama sual verərlər, ay qardaş, bəlkə Rusiyada bu Kalaşnikov zad saxlamaq haqqında xüsusi qanun qəbul olunub ki, day bunlar azaddır. Əks təqdirdə Rusiyada bəyəm hər daşın altında bir Kalaşnikov var, sən gedib bunu götürüb kameranın qarşısında meydan sulyasan, ya tank elə meşələrdə tökülüb qalıbdır ki, ya gedib o BTR-i, tankı götürüb oradan Azərbaycanı azad eləməkdən ötürü, deməli, belə nümayişkarana şəkildə bu təlimləri keçib, hələ bunu bir kameraya çəkib, bunu televiziyada da nümayiş elətdirəsən. Bütün bunlar nədir? Bütün bunlar mənim biraz əvvəl o Valday görüşünə istinad elədim. İlham Əliyevin əleyhdarlarına qarşı birgə mübarizə, birgə əməkdaşlıq proyekti, həmin proyektin tərkib hissələridir bunlar. Yəni, Rusiya təhlükəsizlik orqanlarının xəbəri olmadan necə 20-25 adam əlində Kalaşnikov, əynində hərbi forma Azərbaycanı azad etmək üçün təlim keçə bilər? Bu nə deməkdir? Bu həmin o iki rejim arasında qarşılıqlı şəkildə rejimləri qorumaq istiqamətində əməkdaşlıq etməyin formalarından biridir. Ona görə adamlarımız ayıq olmalıdır. Bu cür məsələlərdə soyuqqanlı və bəzən radikal qərarlar qəbul etməyə də getməliyik. Və bilirsiniz ki, 2 noyabrla bağlı böyük iddialar var idi. Biz çıxacaq, milyonlar gələcək, meydanlar aşıb daşacaq. Hanı? Bugün 2 noyabrda nə baş verdi? Buyurub qoysunlar da ortalığa. Əlbəttə, mən bütün bu şeyləri başa düşürəm. Burada 2 noyabrdan əgər biz bu tarixdən aksiyanı təxirə salmasaydık, bunun özündən də müxtəlif formada yararlanmaq, təbliğatı baxımdan yararlanmaq proyektləri var idi və biz mitingi ona görə təxirə salmamışıq. Amma eyni zamanda biz bunu da açıq aydın görürdük və onu da görürdük ki, o televiziya kanalında nümayiş etdirilən, o əllərində Kalaşnikov avtomatçılarından 5-6 nəfərin deyək, o meydanda peyda olmayacağına kimin təminatı var idi? Hərçəndir ki, bu bizim qərarımızın fonunda qərarımıza ən az təsir eləyən məqamlardan biri idi, amma belə cəhdlər də var idi və bunların özlərinin əllərindən bir iş gəlmir. Heç bir sosial dayaqları yoxdur və sən bir, necə deyərlər, hərəkat kimi etiraz aksiyası keçirtmək istəyirsən, 2 noyabrdan başqa Azərbaycan təqvimində ayrı gün yoxdur, zəhmət çək təyin elə, təbliğatın apar, keçir və nümayiş elətdir ki, bax, sənin sosial bazon budur. Mənə yazırdılar, Qənimət bəy, Rusiyadan da mənə yazırdılar, yox, siz səhv qərar qəbul elədiniz. Burada, deməli, bunlar bir 1000 nəfər, 2000 nəfər yığacaqlar meydana
Hökumət də buna Mən də deyim şərait bunu. yaradacaq. Hökumət də buna şərait yaradacaq və nümayiş etdirəcəklər ki, görürsüz, ayrı bir qüvvə də var insanları meydana çıxarda biləcək və onları da mən arxain elədim ki, siz buna görə heç narahat olmayın. Onlar heç 25-30 adam oraya çıxarda bilməyəcəklər və hər hansı bir kütləvi aksiyadan söhbət gedə bilməz. Ona görə də bu tipli məsələlərdə əlbəttə biz Azərbaycan xalqına, Azərbaycan vətəndaşlarına Milli Şuraya verdiyi dəstəyə görə təşəkkür eləyirik. Milli Şuranın məqsəd və məramı da xalqımızın haqqı və hüququdur. Ayrı bundan ayrı istədiyimiz bir şey yoxdur, bundan ayrı gedəcəyimiz bir yolda yoxdur. Yəni belə hesab edirsiniz ki, 2 noyabrda verilmiş qeyri-populyar qərara baxmayaraq Azərbaycan cəmiyyətini Milli Şuranın ətrafında səfərbər edə biləcəksiniz və yaxud o proses davam edəcək. Mən hesab eləmirəm ki, Azərbaycan cəmiyyəti Milli Şuranın ətrafından dağılıq və onu səfərbər etmək lazımdır. Biz o səfərbərliyi daha da gücləndirəcəyik və bütövlükdə xalqın meydanlarda öz əzmin və iradəsini ortaya qoymaq üçün əlimizdən gələn bütün leqal və dinc imkanlardan istifadə edəcəyik.